Bəzi mətbuat orqanlarında Konstitusiya Məhkəməsinin sədri Fərhad Abdullayevin qardaşı oğlunun öldürülməsi ilə bağlı məlumat yayılıb. Məlumatda bildirilir ki, müəmmalı ölən Cavid Abdullayev Fərhad Abdullayevin doğma qardaşının oğludur. Konstitusiya Məhkəməsinin protokol və ictimaiyyətlə əlaqələr şöbəsinin müdiri Tural Aslanov trendə açıqlamasında məlumatı təkzib edib. Aslanov yayılan xəbərlərin həqiqətə uyğun olmadığını bildirib və ölən şəxsin Fərhad Abdullayevlə heç bir qohumluq əlaqəsinin olmadığını deyib. Bildirmək istəyirəm ki, Konstitusiya Məhkəməsinin sədri Fərhad Abdullayevin cəmi bir qardaşı var. Onun da adı Cavad Abdullayevdir. Uzun müddət hüquq mühafizə orqanlarında çalışıb və hazırda təqaüddədir. Cavad Abdullayevin isə iki oğlu var, Sahib və Rüstəm. Hadisədə adları çəkilən şəxslərin isə heç biri Fərhad Abdullayevin qohumu deyil. Yayılan məlumatlar tam əsassızdır. Xatırladaq ki, bəzi saytlarda aktrisa Pərvin Abiyevanın sevgilisi Murad Abdullayevin qardaşı Cavid Abdullayevin öldürülməsi ilə bağlı məlumatlar yayılıb. Məlumatlarda bildirilir ki, Cavid Abdullayev Fərhad Abdullayevin qardaşı oğludur.